Edilər. Turan Vəlizadənin zərbəsindən sonra top rəqib futbolçulara deyərək geri qayıdır. Raysel. John Kamara. Ötürmə bir qədər. Bu hücumu necə deyərlər? Boşa verir. Asim Məmmədovun uzun ötürməsi yaxşı alınmışdı. Boyoviç. Ötürmə dəqiq deyil. İdris İnqilablı. Topu komandan olur. Və hücuma çıxacaq. Stefan Vukcevic ile Qəbələ komandası. Vukcevic. Geri ötürmə. Asif Məmmədov. Uğursuz alındı. İdris. Ve top. Utrik'den meydandan çıxır. Yüksəli vəziyyətlər. Olub görüş ərzində növbəti küncdən zərbə yerinə yetirilir. İdris İnqilablı toxundu. Mehdi Moreç. Rəhman Hacıyev. Hacıyev. Rəşad Əhmədov işarəsini verir. Diqqətlər cərbə meydançasına. Ötürmə Rövlan Muradovdan zərbə indirilir və Namaşko yerindədir. Yenə boşluq var idi. Keçlərin müdafiə xətti. Giqori. Ötürmək yaxşı alınmır ancaq. Topu zalaşdırmaq da elə də uğurlu alınmamışdı Boyeviç'dən. Asif Məmmədov. Yenə ötürmədə səhv. Eyni səhvi az qala keçlə futbolçular edəcəkdilər. İlkin Qırtımov aldatır rəqibini. İkinci hissədə meydana daxil olacaq təcrübəli futbolçu. Eyni zamanda oyuna Roman qayda pozuntusu Boyeviç sarı. Bu gedişdə onları Nəzirova göstərəcək. Rəşad Əhmədov onun gedişatını hər epizoda qarşı reaksiyasını diqqətlə izləyir. Qorunmuş. Bundan başqa Maksim Medvedev milli komandada hər iki oyunda adı çəkilən, birində mənfi, birində müsbət məqamlarla xatırlanan, məncə müsbət mənfini kifayət qədər üstələdi və Maksim Medvedev xəbər dərc etmişdi. Məhz oyunun Kiprə təyin olunduğu xəbəri UEFA tərəfindən açıqlandıqdan sonra Ozobiç ilə Qarabağın hücumu qarşıladı Miyushko Boyeviç. Vüssal İskəndərli hələ ki o qədər daha çox haqqında danışılan futbolçu Alexandru Krištavan idi. Komandan düşüş yərgəsindən ayrılıb. Ötürmə cərimə meydançasına. Təhlükəli ola bilərdi. Burada keçilən futbolçularını topu uzaqlaşdırmağa çalışırlar. John Kamara bunu bacardı. İsmail İbrahimli. İsmail İbrahimli. Ötən mövsüm. Donald geriyə. Geriyə yeni hücuma çıxıb. Ötürməsi Mahir Emre'nin istiqamətindən Mişko Boyeviç'dən. Təs vuruş və top meydanı tərk edib. Küncdən zan yerdəydi. Yaxşı oynadı və komandasını qoldan xilas edir. Küncdən zərbə. Ozobiç ötürmə gəldi cərimə meydançasına. Donald geriyə Mişko Boyeviç mübarizəsi. Korner olacaq. Son toxunuş Mişko Boyeviç'dən de. Matişi daha çox mövqədə görürük. Sığortalıyır. Mişko Boyeviç yenə qarşılıyır. İşləmir də. İsmail İbrahimli. Hansı yerdə işmələr var? Elvin Cəfər Quliyev soldadır. Bir qədər sonra danışarıq bu haqda. Hələlik sözümü izləyək. Elvin Cəfər Quliyev sol cinah yarı müdafiə mövqeyində oynayacaq. Tur Batistanın özünə meydandadır. Maksim Medvedev qarşılayır. Oyunda ikinci hissədə də oyun aşağı tempdə davam edir. Havanın isti olması. Rəhmanla top meydanı tərk etdi. Ötürmə Filip Ozoviç. Sağ cinahı çevirdi ya. Bosenov. Ötürməsi yerdən Zubir. Zubir. Topa sığal çəkə çəkə onun üzündə